Bakıda uşaq valideynləri arasında baş verən münaqişədə alət kimi istifadə edilib. Bu barədə hüquq mühafizə orqanlarına məlumat verilib. Bakının Binəqədi qəsəbəsində baş vermiş hadisənin sübuta yetirilməsi insanlığın ölməsinin son həddi hesab oluna bilər. Belə ki, noyabrın 18-də Binəqədi rayonunun 30 yaşlı sakini Sənəm 4 saylı polis bölməsindən şikayət ərizəsi ilə müraciət edib. O, əri Sadiqin 12 yaşlı qızların qeyri-ənənəvi üsulla zorladığını iddia edib. Az yaşlı uşağın zorlaması çox ciddi faktdır və hüquq mühafizə orqanlarının əməkdaşları bu qəbildən olan şikayətlərin ciddi sürətlə araşdırılması, cinayəti törətmiş cinayətkarın məsuliyyətə cəlb olması və cəzalandırılmasına prinsipiallıq nümayiş etdirirlər. Digər tərəfdən düşüncəli insanın ağına belə yerləşmir ki, ana necə övladından öz şəxsi maraqları üçün belə qəddarcasına istifadə edə bilər. Lakin məlum olub ki, bəzi qadınlar bunu etməyə qadirdirlər. İlkin araşdırma zamanı Binəqədi sakini olan qadının yalan danışdığı üzə çıxıb. Ərindən intiqam almaq istəyərkən qadın onu öz qızını zorlamaqda ittiham edib. Məhkəmə tibbi ekspertizasının gəldiyi ilkin qənaətə görə qızın zorlanması barədə iddia həqiqəti əks etdirmir. Uşağın bədəndə hər hansı zorlama əlaməti aşkarlanmayıb. O da məlum olub ki, qadın sözü gedən qız uşağının ögey anasıdır. Uşağın doğma anası ayrı yaşır. Hazırda hüquq mühafizə orqanları ər və arvad arasındakı münaqişənin səbəblərini aydınlaşdırmağa çalışır. Bu tarixçənin ən iyrənc tərəfi isə şikayətçi qadının öz maraqlarına az yaşlı uşağı alət etməsidir. Qadın bu iddianı irəli sürərkən balaca qızın psixikasını zədələdiyinin və onun bərpa olunmaz travma vurduğunun fərqində belə olmayıb.